Hamıya salam, mən Güliyyə Mexra, sevimli dət kanalıma xoş gəlmisiniz. Əgər qonaqlarınız varsa, piknikə çıxırsınızsa, nə pişirim deyirsinizsə, bu resepti sizlərlə paylaşıram. Mənim həmişə hazırladığım bir resepti, qaz peçində qızardılmış toyuq əti. Bunun üçün bizə lazım olacaq kartof, istədiyiniz ət növü, toyuq, mal və s. və içli üçün yer kökü, pomidor. Əlbəttə, siz bu tərəvəzləri başqa bir sevdiyiniz tərəvəzlərdə əvəz edə bilərsiniz. İlk öncə toyuq ətini xırda bölüklərə bölürük. Sonra isə bu toyuq ətini bastırma edəcəyik. Bunun üçün istədiyiniz göylərdən, pirpravralardan istifadə edə bilərsiniz. Mən burada gördüklərinizdən bugün istifadə edəcəm bastırma üçün. Bunun üçün ilk öncə qara istiot əlavə edirik ətə. Sonra isə rolton, istəsəz qatmaya da bilərsiniz. Göy quruları, mən bugün cəfəri və çüyüddən istifadə edəcəm, gördüyünüz kimi. Və duz, zövqə görə duz əlavə edirik ki, şit olmasın. Mayonez əlavə etdikdən sonra yaxşı-yaxşı qarışdırırıq. Beləcə. Və saxlayırıq kənarda, üzərini paketlə örtərək, hardasa 30 dəqiqə ki, bastırmanın dadı ətə yaxşı çıxsın. Hələ ki, bastırma 30 dəqiqə kənarda qalana kimi biz bu tərəvəzləri doğraya bilərik. İlk öncə kartofu iki yerə bölürük və belə bir vasitə ilə, yəni bıçaqla bəzəkli olsun deyə doğrayırıq. Qalınlığı göstərdim necədir. Yəni, çox nazik olmamalıdır, nə də ki, çox qalın ki, həm pişdikdə əzilməsin, həm də ki, çiğ qalmasın. Və pomidoru isə beləcə iki yerə bölüb, kvadrat şəklində xırda-xırda doğrayırıq. Yenə də deyirəm, istədiyiniz tərəvəzlə içliyi əvəz edə bilərsiniz. Şirin biber də qata bilərsiniz və yaxud da soğan istəyən soğan da qatsın. Bu qaydada yer kökünü də xırda-xırda kvadrat şəklində doğruyuruq ki, içərisində yaxşı pişə bilsinlər və bərk xırçıldamasınlar. Bu qaydada doğrayırıq bütün tərəvəzləri. Yer kökünü əvvəlcədən suda pişirməyə ehtiyac yoxdur, onsuz da içərisində pişəcək. İndi isə doğradığımız tərəvəzlərin üzərindən yenə də duz, istiot və istədiyiniz, sevdiyiniz piripirabalar əlavə edə bilərsiniz. Hər şey əlavə etdikdən sonra qaşıq vasitəsilə qarışdırırıq yaxşı-yaxşı və kənarda hardasa 5 dəqiqə saxlayırıq ki, bütün tərəvəzlərin dadı bir-birlərinə çıxsın. Sonra isə toyuğu qızardılacağımız qabı kağız ilə, alüminium kağızı ilə örtürük və üzərindən biraz kənarlarını yağlayırıq. Sonra isə kartofları əlimizlə suyunu sızaraq qaba doldururuq. Çünki 10 dəqiqə kənarda qaldığına görə tərəvəzlərin suyu çıxıblar. Onun üçün də suyunu, yəni, əlavə etmirik. Bu qaydada. Və üzərindən də istədiyiniz yağdan əlavə edə bilərsiniz. Mən bugün duru yağdan istifadə etdim. Və əlbəttə ki, mütləq qaynar su ki, qazın içərisində bu su buxovlansın. Qaynasın və kartoflar da yub-yumuşaq pişsin. Ən sonda da üzərindən bastırma etdiyimiz ətləri sıx-sıx düzürük. İnandırım ki, əti belə bastırma edəndə çox dadlı olur, əsas da kənarda 30 dəqiqə saxladıqda. Bu yemək mənim əlimdən çox tutur, qəflətən qonaq gələndə. Yeməyimizi əvvəlcədən qızdırılmış tufoqqaya ötürürük, 180 dərəcədə və 1 saat bişiririk. Artıq bizim toyuq ətimiz də hazırdır, çox ləzzətlidir, görünüşü də belədir. Məncə hazırlayın, yoxlayın. Pikniqə gedəndə və yaxud da qonağınız gözlənilmədən gələndə tez bir zamanda hazırlanıb bişən, eyni zamanda da çox ləzzətli bir yeməkdir. Əlavə etdiyimiz qaynar su buxarlanaraq yeməyimizi daha da qəşək bişirdi və yumşaq etdi. Bugünlük bu qədər. İzlədiyiniz üçün təşəkkür.